cənablar. Qarabağa hoş gəlmişsiniz. Füzuli Beynəlxalq Havalimanına hoş gəlmişsiniz. Təhlükəsizlik üçün sizdən xahiş edirik. Kapitan qorucu kəmərləri bağlı işıq tablosu söndürənə qədər yerlərinizdə əyləşin və qorucu kəmərləri bağlı saxlayın. Oturacağınızı nəzərdən keçirin. Şəxsi əşyalarınızı hava gəmisində unutmayın. Bagaj rəflərini açan zaman ehtiyatlı olun. Hörmətli sərnişinlər, hava gəmisindən çıxış mərhəli şəkildə təşkil olunacaqdır. Bu səbəbdən uçduğunuz üçün bütün uçuş heyəti adından sizə təşəkkürümüzü bildiririk və yaxın gələcəkdə sizinlə bir daha görüşməyə çox şad olarıq. Sizə xoş gün arzulayırıq. Diqqətinizə görə təşəkkür edirik.